Mobil cihazlarınızın orijinal və ya saxta olduqlarını dərhal anlamağınızın 6 yolu. Videonu izləmədən öncə kanala abunə olmağı, bəyənməyi və izlədikdən sonra rəy bildirməyi unutmayın. Bəzən tonlarla pul verib böyük həvəslə texnoloji cihazlar satın alırıq. Lakin sonradan bir baxırıq ki, fırıldaqçıların qurbanı olmuşuq. Məhsulların saxta olduqlarını anlamanın ən rahat yollarından biri qablaşdırma vəziyyətidir. Əsasən, saxta mal istehsalçıları bu mərhələdə kifayət qədər diqqət göstərməz və məhsul qablaşdırılmasına diqqətli baxdığınız zaman dərhal orijinal olub-olmadığını anlaya bilərsiniz. Məhsul paketi üzərində şəkildəkinə oxşar deformasiyalar varsa, bilin ki, əlinizdəki məhsul saxtadır. İstifadəçi təlimatını diqqətlə yoxlayın. İstifadəçi təlimatı özəlliklə elektronik məhsullar üçün çox, amma çox önəmlidir. Yazılar mütləq məhsulu satın aldığınız ölkədəki istifadə edilən dil ilə yazılmış olmalıdır. Əgər ki, istifadəçi təlimatı başqa bir dildə yazılmışsa, o məhsulun saxta və ya qaçaq yollarla gətirilmiş olma ehtimalı çox yüksəkdir. İstifadə edilən materiallar çox önəmlidir. Bu tip saxta məhsullarda material olaraq əsasən plastik istifadə edilir. Ancaq məşhur mobil telefon istehsalçısı olan markalar mütləq keyfiyyətli material istifadə edərlər və detallara çox önəm verərlər. Bunu demək istəyirik, orijinal məhsullarda fotodakı kimi bir vəziyyətə çox rast gəlinməz və məhsulun üzəri əsasən tərtəmiz olar. İstifadə edilən yazı tipi də çox önəmlidir. Logo, bildiyiniz kimi bir markanın üzüdür və insanlar tərəfindən ən çox bilinən şeydir. Belə ki, loqolar əsasən dəyişməz və marka var olduğu müddətdə həmişə eyni loqo istifadə edilər. Saxta mal istehsalçılarının ən çox səhv etdiyi yer də loqolardakı yazı tipləridir. O səbəbdən cihazların üzərində yazı tiplərini diqqətlə yoxlayın. Adapteri yoxlamağı unutmayın. Elektrik yuvası girişi ölkədən ölkəyə fərqli ola bilər. Bu səbəbdən də məhsulu satın aldığınızda saxta olub olmadığını elektrik yuvası girişlərində anlaya bilərsiniz. Bir xəta varsa, məhsulun böyük ehtimalla saxta olması dəqiqdir. Bundan başqa, adapterin elektrik yuvası girişi olan hissənin metal ilə bağlı olması lazımdır. Əgər istifadə edilən materialın fərqli bir şey olduğunu görsəniz, məhsulun orijinal olmama ehtimalı çox yüksəkdir. Adapterin telefona taxılan hissəsinə diqqət edin. Şəkildən anlayacağınız kimi, istifadə edilən işarələr rəngli olmalı, yəni silinməyən olmalıdır. Ucundakı tel hissəsi çox da uzun olmamalıdır. Bundan başqa, telin keyfiyyəti də olduqca vacibdir. Orijinal məhsullarda tel elastikdir və telefona rahatlıqla girə biləcək şəkildədir. İzlədiyiniz videoların davamını görmək üçün kanala abunə olmağı, rəy bildirməyi və bəyənməyi unutmayın. Bizimlə daha maraqlı olacaq.